İyulun 2-sində Azərbaycan Ali Məhkəməsi TV saytının təsisçisi həbsdə olan Əfqan Sadıqovun kassasiya şikayetini qismən təmin edib. Məhkəmə onun ceza müddətini 6 ildən 4 ilə qədər azaldı. Dövlət qurumlarının rəsmi nümayəndəsi baş prokurorla görüşmüşəm Kamran Əliyevlə. Və Kamran Əliyev özü mənə söz vermişdi ki, Ali Məhkəmədə qanun nəyi deyirsə, mən şamil edəcəm və bu işə ədalətli baxacaq. Amma özünüz də gördünüz ki, bu Əfqanın vəziyyəti çox ağırdır. Yəni adam 8 aydır ki, məhkəmə hökmünə etiraz edir. Bugün məhkəmə prosesində iştirak etməməyinin səbəbi nədir? Ona görə iştirak edəmədi ki, adamın o vəziyyətdə deyil. Yəni ümumiyyətlə sağlamlığı çox bərbad vəziyyətdədir. Buna görə özü istəmədi iştirak etməyini. Yəni özü imtina elədi iştirak etməkdən. Müdafiə tərəfi kassasiya şikayətində Əfqan Sadıqova bəraət verilməsini xahiş edib. Bu onunla əsaslandırılıb ki, işte onun tərəfindən zorla pul tələb etmə faktı yoxdur, rüşvət almağa təhrik var. Avropa İnsan Hüquqları Məhkəməsinin prezident qərarlarını əsasən belə hallarda şəxs cinayət təqibinə məruz qala bilməz. Digər tərəfdən iş üzrə digər figurantın bilavasitə rüşvət alan şəxsin barəsində şərti cəzanın çıxarılması Əfqan Sadıqova qarşı planlaşdırılmış təxribatın göstəricisidir. Vəkil Zibeydə Sadıqovanın açıqladığı kimi prokuror cinayət məcəlləsinin 62-ci maddəsinə istinad edərək onun himayəsində 2 az yaşlı uşağın olmasını nəzərə alaraq daha az cəza təyin edilməsini xahiş edib. Bununla yanaşı o həbs müddətinin 4 ilədək azaldılmasını təklif edib. Hakim bununla razılaşıb və müddəti azaldı. Məhz baxın, Sumqayıt Apellyasiya Məhkəməsində 7 il oxunmuşdu ağır cinayətlərdə. 1 il götürmüşdü Sumqayıt Apellyasiya Məhkəməsi, 6 il. Bu günlərim 2 il götürüldü, yenə deyirəm. Bu 2 il məhz baş prokurorla görüşdüyümün bir nəticəsi kimi mən hesab edirəm. Amma baş prokuror mənə söz vermişdi ki, qanun nəyi deyirsə edəcəm. Və mən orada prokurora bir cümlə dedim ki, qanun dediyinə şamil etsəniz Əfqan azadlıq və bəraət alacaq. Amma çox təəssüf ki, olmadı bu. Əfqanın da vəziyyəti bugün çox ağırdır. Amma mən baş prokurorla görüşdüyümə görə bu 2 ili götürdülər. Gördünüz, prokurorluğun nümayəndəsi də onu dedi ki, himayəsində az yaşlı uşağı var, ailə şəraiti nəzərə alıb 2 illik götürürlər. Amma ədalət bərpa oldu mu? Mən ədalətin bərpa olmasını hesab etmirəm. Müdafiə tərəfi Avropa İnsan Hüquqları Məhkəməsinə şikayət etmək niyyətindədir. Azər TV-nin rəhbəri Əfqan Sadıqov bu ilin mayında hədə yolu ilə pul tələb etmək ittihamı ilə həbs edilib. 3 noyabr 2020-ci ildə məhkəmə onu 7 il azadlıqdan məhrum edib. Noyabrın 4-dən o etiraz əlaməti olaraq acılıq elan edib. Yanvarın 28-də apellyasiya məhkəməsi cəza müddətini 6 ilədək azaldı. Yerli hüquq müdafiəçiləri onu siyasi məhbus kimi tanıyıblar. Necə ki, bir ildir mən yoldaşım üçün mübarizə aparıram, onun azadlıqdan çıxmağından sonra çıxsın deyə. Amma mən bugündən sonra daha çox mübarizə aparmalıyam. Çünki Əfqan azadlıqdan çıxmağından da əlavə Əfqanın bütün səhhəti aradan çıxıb. Mən qarşılamayam, mənim əsas yəni məqsədim budur ki, Əfqan həm azadlığına, həm sağlamlığına qovuşsun.